İranın Livandakı səfiri Müctəba Əmani Beyrutda peycərlərin partlaması nəticəsində xəsarət alıb. The New York Times-ın məlumatına görə səfir hadisə nəticəsində bir gözünü itirib, digər gözündən isə ciddi xəsarət alıb. İran İslam İnqilabı Keşikçiləri Korpusunun nümayəndələrinin verdiyi məlumata görə Əmaninin vəziyyəti ilk olaraq açıqlanandan fərqli olaraq daha da ciddidir. Bildirilib ki, o müalicə üçün Tehrana aparılacaq. Xatırladaq ki, sentyabrın 17-sində Beyrutda Hizbullah tərəfindən istifadə edilən partizan rabitə qurğuları anidən partladılıb. Hadisə nəticəsində 11 nəfər ölüb, 4000-dən çox insan isə yaralanıb.